Regionların davamlı və tarazlı inkişafının təmin olunması üçün müasir yol infrastrukturunun yaradılması müstəsna əhəmiyyət kəsb edir. Son illər regionların sosial-iqtisadi inkişafı dövlət proqramlarının uğurla icrası nəticəsində ölkəmizdə magistral, yerli əhəmiyyətli, şəhərlərarası və kəndlərarası avtomobil yolları əsaslı şəkildə yenidən qurularaq təkmilləşdirilib, həmçinin yeni avtomobil yolları, körpülər və yol ötürücüləri inşa edilərək əhalinin istifadəsinə verilib. Bu tədbirlərin davamı kimi Şimal-Cənub Beynəlxalq Nəqliyyat Dəhlizinin tərkib hissəsi olan Bakı-Quba-Rusiya Federasiyası ilə dövlət sərhədli yeni avtomobil yolunun Hacı Zeynalabdin Tağıyev qəsəbəsindən başlayaraq tikilməsi ilə bağlı Prezident İlham Əliyevin imzaladığı sərəncama əsasən Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən sürətlə və keyfiyyətlə tikinti işləri davam etdirilir. Bakı-Quba-Rusiya Federasiyası ilə dövlət sərhədi avtomobil yolunun 45-ci kilometrliyindən Hacı Zeynalabdin Tağıyev qəsəbəsindən başlayan və 92 kilometr uzunluğunda olan yol 1-ci texniki dərəcəyə uyğun olaraq inşa edilir. 4 hərəkət zolaqlı olacaq yolun hər bir zolağının və çeyinlərinin eni 3,75 metr, ayrıcı zolağın eni 5 metr olmaqla yol yatağının eni 27,5 metr təşkil edəcək. Yola hər hansı maniyənin çıxmasının qarşısını almaq məqsədi ilə körpü və birləşmələrin, alt keçid, su ötürücü boruların, işıqlandırma işlərinin, ayrıcı zolaqda beton çəpərlərin, beton bordyurların quraşdırılması, ekoloji və ətraf mühitin qorunması tədbirlərinin görülməsi və yolun hər iki tərəfindən çəpərlənməsi nəzərdə tutulur. Layihələndirilən magistral yol əsasən yaşayış məntəqələrindən və sanayi məhsələrindən kənar keçir. Əsas qəsəbə və rayon mərkəzlərindən isə magistrala giriş-çıxış yolları çəkiləcək. Tikiləcək yolun ətraf mühitə, o cümlədən faunaya mənfi təsirini azaltmaq məqsədi ilə heyvanlar üçün yolaltı keçidlərin tikintisi və səs boğucu qurğuların quraşdırılması nəzərdə tutulur. Yolun keçəcəyi ərazi Xəzər sahili boyu Samur Dəvəki ovalalığında yerləşir. Bu ərazidə çoxlu çaylar, meliorasiya qurğuları, su hövzələri ilə neft çıxarılan ərazilərlə kəsişmələr layihənin ən əhəmiyyətli aspektidir. Layihə 4 lotdan ibarətdir. Birinci lot yeni yolun 0,29,9, ikinci lot 29,9, 53,5, üçüncü lot 53,5, 73,5, dördüncü lot isə 73,5, 92-ci kilometrli hissələrini əhatə edir. Hazırda işlər birinci lot üzrə aparılır. Layihənin başlanğıcı mövcud Bakı-Quba-Rusiya Federasiyası ilə dövlət sərhədi avtomobil yolunun 45-52-ci kilometrli hissəsinə düşür. Aparılan tikinti işləri çərçivəsində beton yolda mövcud sement beton örtüyü sökülüb, sahədən kənarlaşdırılıb, köhnə asfalt frizlənib. Həmçinin layihə boyu yararsız material qazılaraq çıxarılıb, geri dolğu işləri aparılıb. Beton yolda həmçinin yeni yolun quruntun zəif olduğu yerlərində qaya dolğu işləri görülüb. Beton yolda yol geyiminin tikinti işləri artıq yekunlaşmaq üzrədir. Belə ki, yol geyimi üst qatına qədər tikilib. Yeni layihələndirilən yolun isə 25-26,3-cü kilometrli hissəsində hamarlayıcı lay, əsas lay və asfalt beton örtüyünün birinci qatı tikilib. Layihə üzrə nəzərdə tutulmuş su ötürücü və ehtiyat boruların 305 paqon metri artıq quraşdırılıb. Kommunikasiya xətlərinin köçürülməsi isə 90% yerinə yetirilib. Layihənin birinci lotu üzrə işlərin fiziki tərəqqisi ümumilikdə 40% təşkil edir. Qeyd edək ki, yeni yolun söz gedən hissəsi boyunca 2 yol qovşağı, 1 yol ötürücü, 1 kanal körpüsü, 4 düzbucaqlı yeraltı avtomobil keçidi, 33 müxtəlif ölkələrdə düzbucaqlı və dairəvi beton boruların tikintisi, meliorasiya xətləri ilə kəsişmələrdə müvafiq tədbirlərin görülməsi, müxtəlif gərginlikli elektrik rabitə xətlərinin, su, beynəlxalq əhəmiyyətli qaz və neft xətlərinin köçürülməsi, yolun ayrıcı zolağında ümumilikdə cəmi 31 min paqon metr beton bariyerlərin tikilməsi nəzərdə tutulur. Yeni inşa edilən yol 92 kilometr sonra hazırda 1-ci texniki dərəcəyə uyğun inşası aparılan və Dəvəçi rayonunun Qəndob yaşayış massivindən Rusiya sərhədinə dək uzanan 60 kilometr uzunluğa malik yola birləşəcək. Bununla da Hacı Zeynalabdin Tağıyev qəsəbəsindən başlayaraq Rusiya Federasiyası ilə dövlət sərhədinə qədər uzanacaq yeni avtomobil yolunun uzunluğu 152 kilometr təşkil edəcək. Ümumilikdə söz gedən hissədə 8 qovşaq və yol ötürücü körpünün, 16 hidravlik və kanal körpüsünün, kəndlərarası düzbucaqlı 2 yolaltı keçidin, 3 kiçik düzbucaqlı boru və 190 metr uzunluğunda müxtəlif diametrlərdə dairəvi beton su ötürücü borular,
Həmçinin 2708 metr uzunluğunda, 500 mm diametrində dəmir borular və digər beton qurğuların tikintisi, müxtəlif gərginlikli elektrik rabitə xətlərinin, su, beynəlxalq əhəmiyyətli qaz və neft xətlərinin köçürülməsi nəzərdə tutulub ki, bu işlərin müəyyən hissəsi artıq icra olunub. Tikinti işləri birbaşa olaraq Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinin nəzarəti altında aparılır. Layihə sənədlərinin hazırlanması, məsləhətçi xidmətlərinin yerinə yetirilməsi, tikinti quraşdırma işlərinin hansı mərhələdə olması, həmçinin layihədə qarşıya çıxan problemlərin həlli yollarının axtarılması və aradan qaldırılmasının işçi qaydada həll olunması məqsədi ilə mütəmadi olaraq Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədovun rəhbərliyi ilə tikinti meydanındaca yolun tikintisini və layihələndirilməsini həyata keçirən podratçı və layihəçi şirkətlərin nümayəndələrinin iştirak etdiyi iclaslar keçirilir. İdarə Heyətinin sədri Salih Məmmədov növbəti bu cür görüşlər zamanı layihənin əhəmiyyətini bir daha diqqətə çatdıraraq tikinti işləri ilə bağlı tövsiyə və tapşırıqlarını verib. Qeyd edək ki, 2005-ci ildə Azərbaycan Şimal-Cənub Beynəlxalq Nəqliyyat Dəhlizi haqqında sazişə qoşulub. Bu dəhliz Avropa ölkələrinin, Rusiyanın, Orta Asiya və Qafqaz regionlarının körfəz ölkələrinə və Hindistana çıxışına, Xəzəryanı ölkələrin Qara Dəniz limanları ilə ticarət əlaqələrinin intensivləşdirilməsinə şərait yaradır. Dəhlizin Azərbaycan ərazisindən keçən avtomobil yollarının uzunluğu 520 km-dir. Bunlardan Bakı-Quba-Rusiya Federasiyası ilə sərhəddə avtomobil yolunun uzunluğu 208 km, Bakı-Ələt-Astara yolunun uzunluğu isə 312 km təşkil edir. Yeni avtomobil yolunun tikilməsi, nəqliyyat xidmətlərini daha da yaxşılaşdırılması ilə yanaşı, bölgədə turizmin inkişafına əlavə təkan verəcək. Dəhlizlə yük və sənişin daşımalarında əsas rol oynayaraq, Respublikamızın iqtisadi maraqlarına uyğun olaraq yüklərin, o cümlədən tranzit yüklərin daha geniş cəlb olunmasına, yük həcminin çoxalmasına və gəlirlərin artmasına, ölkəmizin nəqliyyat infrastrukturunun inkişafına, yeni iş yerlərinin açılmasına, öz növbəsində bir çox sosial problemlərin həllinə şərait yaradacaq. Xatırladaq ki, 7 dekabr 2017-ci il tarixində Prezident İlham Əliyevin iştirakı ilə yeni avtomobil yolunun təməl qoyma mərasimi keçirilib.